Yeni ilin ilk günlərində ölkə ərazisində hava şəraiti mülayim və yağmursuz olacaq. Oxuaz xəbər verir ki, bunu Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Departamentinin direktoru Umayra Tağıyeva bugün keçirilən mətbuat konfransında deyib. Respublikanın şərq rayonlarında, o cümlədən Bakıda və Abşeron yarımadasında qısa müddətli yağış yağacağı, 31-də günün ikinci yarısında isə kəsiləcəyi gözlənilir. Yeni ilin ilk günü isə ölkədə kifayət qədər yumşaq, küləksiz hava şəraiti olmaqla temperaturun 14 dərəcəyə yaxınlaşacağı proqnozlaşdırılır, deyə o bildirib. Umayra Tağıyeva qeyd edib ki, bayram günləri bütün milli parklara ziyarət pulsuz olacaq. Havaya gəldikdə isə son 20 ildə Bakı və Abşeron yarımadasında yeni il ərəfəsində 31 dekabrda yalnız 4 dəfə 2006, 2008, 2012, 2015-ci illərdə sulu qar və qar müşahidə olunub. Yanvarın 1-i isə 3 dəfə, yəni 2007, 2009, 2016-cı illərdə qar yağmışdı. 2009-cu ildə hətta hündürlüyü 14 sm olan qar örtüyə əmələ gəlmişdi ki, bu da Bakı üçün nadir hadisədir. Ümumiyyətinin məlumatına görə, qarlı günlərin sayı azalır, buzlaqlar əriməkdə davam edir, quraqlıq dövrü uzanır və s. Azərbaycanda da isti günlər artmaqla şaxtalı günlərin sayı azalır, çaylarımızı qidalandıran qar örtüyü dağlarda azalır. Biz çox istəyirik ki, 2020-ci ildə və növbəti illərdə suya həssaslıqla yanaşaq, çünki bu təbiətin bizə bəxş etdiyi sərvətdir. Bir çox ölkələr susuzluqdan böyük əziyyət çəkir. Biz də gündəlik həyatımızda sudan səmərəli istifadə etməliyik, hamımız dəyişən iqlim şəraitinə uyğunlaşmalıyıq.